Bura hal-hazırda məcbur köçkünlər yaşadığı bir idarədir, özəl bir idarədir. Bu binada hal-hazırda məcbur köçkünlər yaşayır, mövzum da burada yaşayıram. Yəni bu idarənin içində olan kamazlar hələ çoxu yoxdur burada. 18-20 dənə kamazdır. Yəni bunların səs-küyündən burada heç bir idarədə heç kim yaşaya bilmir. Biləcəri Təmir və Quraşdırma İdarəsinin inzibatı binasında məskunlaşmış məcburi köçkünlər illərdir ki, yaşadıkları bu binanın yaşayış üçün yararsız olduğunu deyirlər. İdarəyə məxsus kamazların səsləri sakinlərin onsuz da ağır olan məişət şəraitlərinin bir az da ağırlaşdırdığını deyən məcburi köçkünlərdən biri bu problemin tezliklə həll olunmasını istəyir. Burada da bu binada da qatı məcbur köçkünlər yaşayır hal-hazırda. Yani çox pisdir bu vəziyyət hal-hazırda. Xahiş olur, bizə köməkliyini göstərsin. Cənab prezident inşallah. Burada yani kamazlar əlindən heç bir hərəkət eləmək olmur. Bak, körpə-körpə uşaqlar göz. Necə qorxuludur, çox qorxuludur. Hələ kamazların çoxu yoxdur burada. Həməki idarənin çöldən girişidir. Yəni kimi göstərdiyim videoda bayaqla qeyd edirəm, yəni orada təhlükəni özünüz gördünüz də. Bu mənim deməyim olub ki, yəni inşallah cənab prezident bunu şəxsin özü yaxından məşğul olmağa daha məsləhət olar. Çünki Qatınkomun sədrinlə ofisi görüntülü danışmışam, mavinlə qarantinlə bax mavinlə üzbəyüz görüşmüşəm. Qarantin vaxtı sədrinlə görüntülü danışdım, hər şeyi dərindən başa saldım, göstərdim, elədim. Hələ heç bir hərəkət, heç bir kömək yoxdur. Yəni idarənin içində olan kamazlar hal-hazırda demək olar 100%-dən 10% hələ oradadır. 80% hələ gəlməyib. Bilirsən, bir gündən bir yığışırlar, 18-20 dənə şahbandlı kamazlar gəlib yığışırlar ora. Yəni özünüz görürsüz o təhlükəni. Körpə-körpə uşaqlar qapıya çıxıb oynamaq mümkün deyil. Söz edilən idarə rəhbəri deyir ki, biz beləyik, kimə işsiz gün şikayət edirik.